Görək. Axşamdır artıq, avtomobillər bitiblər. Görək. Başımıza nə gəlir? Davam eləyəcəyik, yəni mövzu haqqında danışacağıq. Deməli, bu Chevroletləri də yola saldıq, getdilər. Artıq gecdir. Artıq gecdir. Sizin üçün video çəkmək istirdim. Nə barəsində? Bu yanacaq hesabatının hesablanması barəsində çəkmək istirdim. Amma bilmirəm, siz onu nədən çıxardırsınız ki, sizin avtomobiliniz çox yanacaq yeyir və yaxud da ki, az yanacaq yeyir. Amma gəlirsiniz burada, mən avtomobilin korreksiyasına baxıram. Baxıram, görürəm ki, məsələn, korreksiyası normaldır da. Uzun müddətli korreksiyanı çox da yığmayıb avtomobil filan besməkən. Yəni, onun, belə deyək də, yanacaqla bağlı problemi yoxdur. Biraz, məncə, sürüş tərzinə fikir versək. Bismillah. Görək, bu canavar xodlanacaq. Bunu da düzəltdik. Akkumulyatorun işığı artıq yanmır. Düzdür, akkumulyatorun işığı sönür. Amma belə də öz akkumulyator amma bitirib. Axşam saat Ağabey, saat neçədir? Bir dənə sadıva bax. Saatı göstər. Neçədir? 1'in yarısı. Gecə saat 1'in yarısıdır. Biz bu Lexus'la baş elədik. Sağ olsun, Aqil gəldi, mənə kömək elədi. Mən çox əyilib dura bilmirəm, amma sağ olsun, yəni həll elədik bu məsələni. Gərginlik 14.27. Bu gərginliyi məlum məsələdir. Hər şey qaydasındadır. Bu da bunun akkumulyatorun işığı. Daha yoxdur. Vəssalam. Qaldı bir dənə airbag. İndi ona baxarıq da görək. Bu şleyflə mübarizəni davam etdirərik. Belə bir problemlərimiz olanda müraciət edin, həll eləyək. Yolda qalmayın. Heç nə. Nə edə bilərik? Yəni, akkumulyator alınmalıdır. Deməli, bunun problemi həll olundu. Dən baxım, görüm, açardan bağlayar. Bağladı. Deməli, avtomobilin yanacaq hesabatına təsir eləyən həddindən artıq çox məsələlər var. Bu məsələlərdən biri də sizin sürüş tərzinizdir, yoldaşlar. Yəni, bu sürüş tərzinə diqqətlə yanaşmaq lazımdır. İnsan ola bilir də, psixoloji cəhətdən çoxlu tıxacda oturur, çox tıxacda olur və tıxacdan çıxandan sonra bir balaca insanlar avtomobili aqressiv idarə eləyirlər. Yəni, bu sürüş tərzi özünü yanacaq hesabatında çox ciddi şəkildə bir üzə verir. Evapı izah eləyirdi. Deməli, sonra mən sizə deyim, yanacaq doldurma məntəqələrinin tez-tez dəyişilməsi, yanacaq doldurma məntəqələrindəki vəziyyət birbaşa dəlalət eləyir. Axır vaxtlar mən benzinimizdə də bizim nəsə elə bir yanacaq hesabatına təsir görmüşəm. Nəsə mənə də elə gəlir ki, bir balaca. Bir də qış dövrüdür. Avtomobil gec qızır. Gec qızsa belə, yəni demper diskinin səsini eşitdiniz də yəqin ki. Deməli, gec qızanda belə yanacağı çox işlədir. Sonra mən sizə deyim, bundan əlavə qısa müddətli yürüşlər eləyirsiniz qış dövründə. Oksigen sensoru heç korreksiyanı yığıb qutara bilmir. Belə şeylər yanacaq hesabatına çox təsir eləyir.
ən yaxşısı siz avtomobilinizi dolu çən eləyirsiniz. Çəni axıra kimi doldurursunuz, ağzına kimi doldurursunuz. Doldurandan sonra kilometrajı sıfırlayırsınız mühərriklə. Bir 100 kilometr, nə bilim 120, 130 nə qədər sürürsünüz də. Ondan sonra hesablamağa nə var ki? Ondan sonra eyni pompaya yaxınlaşırsınız. Yəni növbəli şəkil götürün, nə edirsiniz eləyin, eyni pompaya düşün. Eyni yanacaq doldurma məntəqəsindən yenidən o şeyin tapancası, yanacaq doldurma məntəqəsinin pompasının tapancası atana qədər yanacağı doldurursunuz. Onda artıq siz biləcəksiniz ki, avtomobiliniz nə qədər yanacaq hesabatına malikdir. Amma məsələ ondan ibarətdir ki, burada sürüş şəraiti də böyük rol oynayır. Məsələn, siz avtomobili səhərdən axşama kimi tıxazda sürürsünüzsə, bu testi eləməyin mənası da yoxdur. Heç bir mənası yoxdur. Yəni siz bu testi eləməyin. Yəni heç bir nəticə əldə eləməyəcəksiniz. Amma biləcəksiniz ki, məsələn, avtomobiliniz tıxaz şəraitində, sırf şəhər şəraitində nə qədər yanacaq işlədir. Amma məsələn, rayona gedirsiniz, tras şəraitini yoxlaya bilərsiniz. Trasdakı vəziyyəti yoxlaya bilərsiniz. Eləyin, yoxlayın. Görün avtomobilimiz nə qədər yanacaq işlədir. Bundan əlavə, şəhərdə məsələn bazar günü 6-cı gün bu vəziyyəti yoxlaya bilərsiniz. Amma məsələn avtomobil gəlir şikayət edir ki, mənim yanacaq hesabatım böyükdür. Baxırsan nöqsan yoxdur, heç bir nöqsan yoxdur avtomobildə. Avtomobilin özünü aparma tərzinə, sürəndə hiss edirsən də avtomobili, baxırsan ki, yanında oturursan, deyirsən ki, məsələn, bir sür baxım görək, məsələn, mən özüm yoxlayaram, belə sür bir dənə baxım. Baxıram ki, insanın yəni sürüş tərzində də yəni problem var da. İnsanın sürüş tərzi başqa cürədir. Bu avtomobil yazıq neynəsin? Bu birinci mövzu. İkinci mövzu da ondan ibarətdir ki, avtomobilin nöqsanını izah eləyəndə sizdən artıq dərəcədə xahiş edirəm. Yəni ki, yoldaşlar, avtomobilin markasını deyin, modelini deyin, yürüşünü deyin, yürüşü mütləqdir. İstehsal tarixini deyin. İmkan varsa, mühərrikinin də markasını deyin. Yəni mühərrikin markasını imkan varsa deyin. Yəni eybi yox da, markasını bilmirsinizsə, həcmini deyin. Ondan sonra sualınızı ünvanlayın. Siz avtomobil haqqında heç bir məlumat vermirsiniz, amma mənə birbaş sual imzalayın. Məsələn, insan deyir ki, məndə ML-dir. Bilirsən, şey eləyəndə, qaz verəndə burasından belə səs gəlir. Arkadaş, mən nə bilim səndə hansı ML-dir? Mən nə bilim, mən nə bilim hansı mühərrikdir? Mən bilmirəm, amma sənin avtomobilini tanımıram. Yenə də heç olmasa, mən görmüş olaram avtomobilini, nəsə cavab verə bilərəm. Amma belə cavab verə bilmirəm axı sənə. Burası belə. Bir dənə də mövzuya toxunum. Bu mövzu belə deyək də növbəsiz qaraja gələnlərdədir. Yoldaş, əgər siz qaraja növbəsiz gəlirsinizsə, xahiş edirəm səbriniz olsun, gözləməyə bir balaca belə deyək də ənənəli olaq, gözləməyi bacaraq. Çünki mən görürsünüz də avtomobilin dalıcan düzmürəm. Elə bir şey mənim xarakterimdə yoxdur. Çalışıram ki, 2 avtomobildən artıq qarajın qabağında dayanmasın. İndi gələnlər də özləri yəni növbəsiz gəlirlər və gözləyirlər. Bu şey mövzuya görə xahiş edirəm. Yəni heç kim belə deyək də kiminsə vaxtına girməsin. Belə. Kanalın inkişafı üçün, kanalın digər sürücülər tərəfindən görülməsi üçün, kanalın daha çox yayılmasından ötürü xahiş edirəm, bəyənin ki, videonu bəyənin. Bir dənə like işarəsi nədir ki, mənə abunə olmayan adam WhatsApp-dan mənə SMS göndərir, sual verir. Yəni kanalıma abunə olmayıb, abunə olmağı özünə belə pis bilir, amma WhatsApp-dan mənə SMS göndərir, sual verir ki, bəs qardaş, məndə falan maşındır, bəlkə dərdin biləsən, deyərsən bizə burada ustalar düzəldər. Problem yoxdur. Mən sənə köməklik eləyərəm, qardaş. Nə problemdir ki? Yəni mən hansı insan müraciət edib mən ona köməklik eləməyə cəhd göstərməmişəm. SMS-i görmüşəmsə, ona mütləq cavab verəcəm. Amma məsəl üçün sən də öz növbəndə bu YouTube kanalını inkişaf elətdirməkdən ötürü bir paylaş, bir like işarəsi qoy, bir komment yaz ki, qoy bunu çox adam görsün, inkişaf eləyək də, biz artaq. Belə.
Nə bilim, dedim belə bir söhbət eləyim sizlə. Təmirlər həmişə var da. Yəni çəkərəm, paylaşaram. Yolda qalmayın.